Gəlməli, gəzməli, görməli və sevməli Şəkimizin tarixi, mədəni abidələrindən biri də Şəki xanlarının ev muzeyidir. Şəki xanlarının yaşayış evidir. Bugün çalışacaq ki, bu yaşayış evi haqqında sizə qısaca məlumat verək. Hal-hazırda biz Şəkinin ən qədim məhəllələrindən biri olan Otaq Eşiyi məhəlləsində Şəki xanlarının yaşayış evinin yerləşdiyi mülkdəyik. Şəki evlərinin interyeri kimi Şəki xanovların evi də iki mərtəbəli, birinci mərtəbədə qış otaqları, ikinci mərtəbədə eyvanlı otaqlı, qonaqlara üçün nəzərdə tutulmuş yay yaşayış evləridir. Hal-hazırda biz Şəki xanovların birinci mərtəbəsində birinci otaqdayıq. Bu otaq ailənin, Şəki xanları nəslinin, burada yaşayan nəslin mətbəxi kimi nəzərdə tutulmuşdur. Ona görə də sadə, elə orijinal əvvəldən necə olub, elə qalan şəbəkəli pəncərələr və taxçalar, buxarılar hamısı elə əvvəldən qalan memarlıq abidələri, memarlıq inciləri Şəkidə necə olub, elə də nəzərdə tutulmuşdur. Gördüyünüz bu otaq ailənin qışda yaşayış üçün nəzərdə tutulmuşdur. Birinci mərtəbədə 3 otaq, 2 dəhliz yerləşir. Hər biri də özünün mahiyyətinə görə orijinal Şəki memarlığı üslubundadır. Üçüncü otaqdayıq. Üçüncü otaqda ailənin təsərrüfatı üçün nəzərdə tutulmuşdur. Bu otaqda başqa otaqlar kimi taxçalı, boğçalı, rəfli, gözəl bir memarlıq abidəsi, memarlıq incisidir. Bina divarların qalınlığı, şəbəkələrin möhtəşəmliyi də o dövrdə Şəki evlərinin, Şəki mülklərinin saraya çəkid dövrünü xarakterizə edən bir memarlıq incisidir. Bəxtiyar Vahabzadənin bir şeirində, Buxarı şeirin, Ata Yurdu şeirində Buxarı kəlməsi var. Buxarılar həmişə mənim üçün doğma olur. Çalışmışam ki, Şəki buxarılarını film alımda topluyam. Bax, Şəkidə evlərdə buxarılar sanki bir sənət əsəridir. Şəki xanovlarda da belədir. Şəkidə məhlə var, nə qədər desən, dünyaya göz açdım yuxarı başda. Bir göz evimizdə nə desən vardı, taxça aşağıda, buxarı başda. Bax, burada da buxarı otağın başında. Bura daimi yaşayış yeri olduğundan, qış yaşayış evi olduğundan sanki bir sadəliyin böyüklüyü var bu binada. Elə sadəliyin böyüklüyünü biz bu otaqda görürük ki,
baxmayaraq ki, heç bir bəzək yoxdur. Amma yenə bu otaq öz orijinal gözəlliyi ilə sanki insanı heyrət edir. Bax, gördüyünüz Şəki xanovların evindəki bu şəbəkələr də sanki xan sarayının oxşarı, eynisidir. Mülayim iqlim qurşağında yerləşdiyindən şəhərimiz elə buranı Aynabənd kimi də şəkilləndirdiyi kimi, Şüşəbənd kimi də, bir eyvan kimi də istifadə ediblər. Xanovlarda ən gözəl otaq, bax gördüyünüz, bu güzgülü otaqdır. Şəkxanlarının qonaq evi olub. Bu otaqdakı incəliklər, bu otaqdakı sənətkarların qüdrəti, bu otaqdakı gözəllik həm də xalqımızın, Şəkinin qonaqpərvərliyini tərənnüm edən bir otaqdır. Burada həm nağıllarımız, həm dastanlarımız, həm mifoloji, təfəkkürlərimiz öz əksini tapır. Yəni, o sənətkarlar bu millətin tarixini, keçmişini, mifik təfəkkürünü xalqa çatdırıblar. Bugün də Şəkimizə gələn qonaqlar, elə şəkillərin özü də bu gözəlliyə sanki səcdə qılır. Yalnız qəlbimizdən bir söz keçir ki, Allah sən bu gözəlliyi qoru. Qoy hələ əsrlər, nəsillər, bu gözəlliyi, sənətkarın, sənətin qüdrətini uzun illər seyr etsin.